Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ötən ay Azərbaycanda bahalaşan məhsulların siyahısı açıqlanıb. Bu barədə Sfera Aza Dövlət Statistika Komitəsindən məlumat verilib. Belə ki, cari ilin noyabr ayında əvvəlki aya nisbətən ayrı-ayrı ərzaq məhsullarından daha çox bahalaşma onun, manna yarmasının, makaron məmulatlarının, peçeniyinin, mal və toyuq ətinin, balıq konservlərinin, qatlaşdırılmış şəkərli südün, pendirin, yumurtanın, qarğıdalı yağının, bananın, xiyarın, pomidorun, kartofun, soğanın, şəkər və şəkər tozunun, konfetlərin, çayın, meyvə şirəsinin, ucuzlaşma isə əsasən narın, eyvanın, xurmanın, almanın, naringinin, limonun, kələmin, çoğundurun, sarımsağın qiymətlərində müşahidə olunub. Digər ərzaq məhsullarının qiymətlərində ciddi dəyişikliklər baş verməyib.